Salam dostlar, hər vaxtınız xeyir olsun. Biz bu səfər Aptrient obdü, jurnalında, deyə də bilədim, Aptrient jurnalında 11-ci siniflərə aid mətn tapşırıqlarının izahı ilə qarşınızdayıq. İnşallah bu izahlarımızı bəyənərsəniz, kanalımıza abunə olmağı, kanalımızı paylaşmağı unutmursunuz. Keçən dəfər dil qaydalarına aid testlərin izahını verdik yəqin ki, səs faydası toxunmuş oldu. Yəni bilmədiyiniz məqamlara birlişdə aydınlıq gətirmiş oldu. Dil qaydalarının aid sualda qeyd etmişdim. 9-cu sualın izahını vermədim bir məqam var idi onu dəqiqləşdirmək üçün. Bu səfər yenicənsəfərdə dedim ki, ilk e, mətn collarını izahla başlayanda ilk onunla başlayacaq. Yəni 9-cu sualınla qeyd elədim. Əgər bu izahlarımızı bəyənirsiniz, kanalımıza abunə olmağı və videolarımızı paylaşmağı unutmusunuz inşallah. Keçək sınağımızın izahına. Çox danışmayacam. Deməli 9-cu sualla başlayırıq dil qaydası ilə. Nömrələrdən dil birində bu üç bucaq işarəsini qoyub, bu işarənın yerinə dil i ilə sözü artırılsa, cümlə üzvlərinin sayı artar, ədəbi dilin norması pozulmaz. Yəni hər kəs eyni məqamda olmalıdır. Cümlə üzünə sayı da artmalıdır, ədəb dilinin qaydasını pozmamalıdır. İkisindən biri olmasa o, o bizə lazım deyil həmişə variant. Deməli baxaq. Azərbaycan ə, Azərbaycan nefti dünyada çox məşhurdur. Necədir? E, məşhurdur. Nə? Azərbaycan nefti. Azərbaycan nefti birlikdə mübtədadır, düzdür? İndi buna i ilə artırsaq, i-lərini artırdıq sana yazaq, hesab eləyəy, yaza bilsən. İlə. Düşünücü bu ilədir. Bax, necədir, məşhurdur. Nə? Hara? Azərbaycan, hara Azərbaycan mübtəda, nə ilə neft ilə. Tamamlıq olacaq. İlanı artırdıqdan sonra deməli cümləz kimi tamamlıq əlavə olundu bu cümlə özlərinin ədəbi dil normalısa görə pozulurmu? Bu niyə qalın yazır? Mən bunu düzəldə bilmədim keçən səfərdən bəri. Baxın, iyləni yuxarı yazım. Bizə mənası olmasın. Necədir? Məşhurdur. Hara Azərbaycan, nəyi ilə? Neft ilə bu oldu tamamlıq. Harada deməli dünyada bu oldu zəfrlik. Nə qədər məşhurdur? Çox məşhurdur. Bu da olur. Hmm. Dəyir, dəyir bir çədəyə görə bu günə dəydi burda aləm bir-birinə. Deməli necədir məşhurdur xəbər. Nə bu elanı yazaq bura, İl, neftdən sonra el idi. Hara Azərbaycan nə ilə? Neft ilə bu oldu tamamlıq harada dünyada? zərflik çoxdakı ədattır burada. Yəni sifətlə də, əvəllərlə də çox ədət olur. Bu heç bir cümlə üzvi deyil. Deməli, mübtəda, tamamlıq, zərflik, e, xəbər. Cümlə üzvünün sayı artdı və heç bir ədəb dil normasında pozulmuş hesab olunmaz. Azərbaycan Azərbaycan nefti ilə dünyada çox məşhurdur. Düzdür? İkinci cümləyə baxaq. Deyir Bakı izmir şəhərləri qardaş şəhərlərdir. Bax ə e, nədir şəhərlərdir. Nə Bakı, İzmir şəhərləri. Bakı, İzmir şəhərləri birlikdə üçün, üçüncü ikinci ləf tərk söz birləşməsidir. İsmi birləşmədə kök rad ilə yanaşdım mən. Bu e, şəhərləri əsas tərəfdə Bakı, İzmirdə aslı. Bu i-ləndə artırsaq bura, yenə də Bakı ilə İzmir şəhərləri yenə də bu söz birləşməsin as tərəfi olacaq, yenə də mübtəda olaraq qalacaq. Heç bir deməli cümlə özvündə artma olmayacaq. Ona görə bu variantı götürmürəm. Gə, baxaq. Kəlbəcər suları cana faydalıdır. Necədir? Faydalıdır. Nə? Kəlbəcər suları. Mübtədadır, düzdür? İ ilən artırsaq, eee, cümlə üzvləri sayı artacaq. Necə? 100 dəqiqə. Bu mənim birinci elədi, i ilə. Baxın, e, necədir? Faydalıdır. Nə? Kəlbəcər. Nə ilə suları ilə yenə də tamamlıq artdı. Nəyə? Canı indi tamamlıq. Baxın, cümlə üzvünün sayı artıb. Burda heç bir problem yoxdur, düzdür. Amma ədəbi dil norm norması pozulmuş olur. Bax, e, faydalı olan nədir? Kəlbəcər suları. Düzdür, ilan artırsaq necədir? Faydalıdır, nə kəlbəcər, nə ilə sular ilə. Yəni kəlbəcərin ə, özünün faydalılığından söhbət getmir, kəlbəcərin sularının faydalığından söhbət gedir. Burda ədəbi dil norması pozulacaq. Yəni kəlbəcər necə faydalı ola bilər? Kəlbəcər hər hansı bir təbiətində, nə bilim, transpir bitkisilə, nə bilim, suyu ilə belə faydalı ola bilərdi. Burada da suyu ilə faydalı olmaqdan söhbət gedir. İlən artırdıqdan sonra faydalı olan kəlbəcər olacaq. Bu da e, ədəbi dil normasının düzgünlüyünü pozur, yəni. He. Baxaq deyək. M hmm, nehrə yağı ilə yedim. Nehrə yağ yedim də doğru deyil. Nə nə etdim, yedim xəbər. Nə yedim, nehrə yağı. Daha doğrusu nəyi yedim? Nehrə yağını yedim, nəyi yedim? Bu da olur tamamlıq. Qeyrəm. Yeyəlik haldadı. Nehrə yağını yedim. Tamamlıq, düzdür? İndi bunu i ilə artırsaq nə baş verəcəyə baxaq. Nə etdim? Yedim. İ ilə. Nə ilə yedim? Nehrə yağ. Nehrə yağlı. Yəni naharımı, nə bilim, çörəyümü nehrə yağıyla yemişəm. Düzdür? Nə ilə? Bu da tamamlığın sualdır. Yəni nehrə yağıyla birlikdə ilə də tamamlıdı. Burada da cümlə özündə artım olmadı. Ona görə bizə bu da lazım deyil. Sonra baxaq sonuncu varianta. Məktəb sidə də onun stadionu təmir edildi. Niyə etdi? Təmir edildi. Nə məktəb istiyordu? Stadionu. Düzdür. Təmir edirəm məktəbsidə stadionudur. Burada mübtəda və xəbərdir. İki cümlə üzvündən ibarət bir cümlədir. Sadə cümlədir. İndi i ilə artıraq bura. ilə. Niyətli təmir edildi. Nə? məktəb nə ilə təmir edildi stadionu ilə baxın deyir ki məktəb stadionu ilə təmir edib təmir edildi e, stadion bir təmir vasitəsi deyil axı biz məktəbi stadionun təmir təmir edirik və hər hansı bir ustanın deyək ki stadion adında bir aləti olur çimədanın içində xeyr burada ədəb-i dilin düzgünlüyü ədəb-i dilin norması pozulmuş olur yəni məktəb stadiondan təmir edə bilməz stadion bir necə deyim də bir Hər hansı bir ustanın istinad aləti deyil, onu götürüb stadiyondan məktəbi təmir edəcək. Yəqin ki, fikrimi başa sala bildim. Əla, düzgün cavab oldu, deməli burada A variantı. Hə. Bu belə, indi isə keçək mətnimizin izahına. Deməli, köpək balığı mətnidir. İndi kimdə bu abituriyent jurnalı varsa, mən bu suçu niyəcə diyə bilmirəm, ikinci dəfədir. Abituriyent jurnalı varsa, oxumusuz yərginc mətnidir. Düzdür, olmasa da bu formada saxlayıram. Yəni çəkin, skrinəleyin, oxuyun, özünüzdə təhlil eləyin, sonra gəlin bir yerdə izahına baxaq. Maraqlı bir mətndir. Həyecanlı bir mətndir, belə deyim. İzahı oxuduqca da izahında da özünüz şahid olacaqsınız. Çalışacağam digər olğunluğun sualını bu gün çəkim, paylaşım. Əgər yəni bu gün vaxt eləyə bilməsək, bu gün alınmasa sabah qalacaq o da inşallah. 9-lara aid olan hissəsidir. Bir gün, iki gün ərzində çəkələcək inşallah. Mətnə oxuyaq bir yerdə. Ondan sonra da izahına baxmış olarıq. Yəni çox güman etmirəm ki, çoxunuzda yoxdur. Bu ona görə bir yerdə oxuyaq, daha da aydın olmuş olsun. Deməli, gəbimiz afqa sahillərində lövbər salmışdı. Gözəl gün idi. Dənizdən təravətli külə, külək əsirdi, amma axşama doğru bürkü düşdü və e, Sahara səhrasının isti küləyi sanki qızman sobadan üstümüzə doğru əsdi. Gün batmamış kapitan göyərtəyə çıxdı və yüksək səslə dedi: "Hamı üzməyə, dənizlər dərhal suya atıldılar, yelkənləri suya endirərək künclərini gəmidən çıxaran çıxam tillərə bağlayıb hovuza bənzər su tutar düzəltdilər və içində üzməyə başladılar. Gəmidə 2 oğlan uşağı var idi. Onlar suya ilk atılanlardan edilər. Ancaq su tutarın çevrəsi onlara dar gəldiyinə görə açıq dənizdə üzməyə başladılar. Yəni onlar suda su tutarsız üzməyə başlayıblar. Su tutar da deməli bunları e, qoruyan bir vasitədir. Bunlara isə dar da, gəldiyinə görə su tutarsız üzməyə başlayıblar. Aha. Deməli e, burağı diqqətlə yadda saxlayın. Hər ikisi bütün gücüylə növbələrin üstündə duran çəlliyə doğru üzürdü. Aha, oğlanlardan biri əvvəldə dostunu qabaqladı, amma sonra geridə qalmağa başladı. Atası yaşlı topçu. Yəni bu yaşlı topçu atasının nə deyim, əlavəsidir. Atası, hansınınsa atası, deməli, yaşlı topçu imişdi. Yəni atası yaşlı topçu yanında dayanıb oğlunu heyranlıqla izlərdi. Oğlan yerdə qalmağa başlayanda atası qışqırdı. Hə, yerdə qalanın atasıdı bu. Buraxma, dayanma, irəli. Birdən kimsə qışqırdı, köpək balığı. Hamı suda köpək balığının bel üzgəzini gördü. Köpək balığı düz oğlana tərəf, oğlanlara tərəf üzürdü. Geri qaldın, geri qaldın. Köpək balığı topçu qışqırdı. Ancaq oğlanlar onu eşitmədilər. Külərək daha şəm və yüksək səslə qışqıraraq üzməyə davam etdilər. Yəni səslərindən özlərinə səslərindən gülməy səslərinə, nə bilim, qışqırtılarından, löktərinizin dalğalarının səsindən eşitmirlər qozanı. Rəngi qar kimi ağaran yaşlı topçu yerində tərpənmədən göyərtədən uşaqlara baxdı. Aha, dənizçilər qayığı aşağı endirdilər, içində girib kürəkləri sürətlə hərəkət etdirərək oğlanlara tec çatmağa çalışdılar. Lakin oğlanlardan uzaqda idilər köpək balığı isə onların 20 addımlı onlardan 20 addımlıq məsafədə idi. Eee, deməli oğlanlar əvvəlcə onlara deyilənləri eşitmirlər və köpək balığını görmürlər, amma sonra onlardan biri ətrafa baxdı. Bu zaman cingildili fit səsi eşitdik və oğlanlar müxtəlif istiqamətdə üzdlər. Aha, cingildili fit səsi eşitdik, oğlanlar müxtəlif istiqamətdə üzdlər. Hələ ki bilmirik bu cingildili fit səsi hardan gəlir. Bu səs sanki topçunun topçunu da oyatdı. O yanımızdan sırlıq toplara tərəf qaçdı. Topun ağzını. Baxın bu e, deməli hadisəni danışan bura qədər oxuduğumuz hissədən bizə bəlli oldu ki, o orada iştirak edən, yəni orada olan kimdəsə. Bu hadisə onun dilindən danışır. Yəni o deyək ki, gəmidə olan, o hadisənin içində olan hər hansı bir şəxsdir, o danışıb, o nəql eləyir bizə və eee deyir o yanımızdan sırayaraq bu 82 santimetrlik topcunu daha o yanımızdan sırayaraq topa tərəf atdı. Bu zamanda deməli bu hadisələr baş verəndə o gəmi deyimiş. Deyir topçu gəmidən durub deyir onunla baxırdı, düzdür? Onu dəstəkləyirdi, buraxma, irəli deyərək. Bu da deyir ki, topçu yanımızdan sırayaraq topları tərəfbaşına. Yəni bu da deməli gəmi deyimiş, də düzdür? Topun ağzını çevirdi, nişan aldı və atəşə çıxmağa hazırlaşdı. Hamımız donub qalmış şəkildə nə olacaq, nə olacağını gözləyirdik. Atəş səsəsi eşidildi və gördük ki, topçu göyərtəyə uzanaraq əlləri ilə üzünü örtüb. Köpək balığına və oğlanlara isə nə olduğunu görmürdü, çünki qarışı tərəfə düşdübürmüşdü. Ancaq tüstü və dağ tüstü dağıldıqdan sonra əvvəl sakit bir uğultu eşidildi, sonra bu səs daha da gücləndi və nəhayət hər tərəfdən yüksək sevinci gülüş səsləri eşidilməyə başladı. Yaşıl topçu yaşılı, özdə yox, qırmızı. Yaşıl topçu ayağa qalxdı və dənizə baxdı. Ölü köpek balıqlarının sarı qarnı, köpek balığının sarı qarnı dalğaların üzərində yellənirdi. Aha. Bir neçə dəqiqədən sonra qayıq Bir neçə dəqiqədən sonra qayıq oğlanların yanına üzdü və onları Cəmiyyət yeri gətirdi. Aha. Mətnimiz bu qədər. Görək çalışmalarında, suallarında bizdən nə istəyir. Mətnin tərkib hissələri ilə bağlı 11-ci sual, mətnin tərkib hissələrinə bağlı uyğunluğu müəyyən edin. Deməli, 1 giriş hissədir, 2 əsas, 3 nəticə. Baxaq, baxın, mətnin giriş hissəsi, hara gedirəm. Hə. Mətnin giriş hissəsi, baxın, birinci abzasdır. Mən burdan yuxarı. Düzdür? Ee nəticə hissəsi. Baxın bu yaşlı topcudan aşağı. Yaşlı topçu ayağa qalxdı və dənizə baxdı. O da daxil olmaqla ondan aşağı hissə. Bu girişlə nəticənin arasında qalansa əsas hissədir. Bu aşağı nəticə, yuxarı giriş arada olansa əsas hissədir. Baxaq indi görək nə deyir. O dərir 2 abzasdan ibarətdir. Baxın, birinci hissə 1 bir abzasdan ibarətdir, göstərdim, düzdür? Əsas hissədə neçə yəni 1 neçə abzas var? Yəni 2-dən çox 1 abzas, sonra 2, 3 abzas, 4 abzas, nə bilim 5 abzas, daha artıq 6, 7 abzas, daha da çoxdur bəlkə də. Son hissə isə nəticə hissədir. Baxın. Hmm, bu da əslində bir hissədən ibarətdir. Niyə? Çünki deyir yaşlı topçu ayağa qalxdı və dənizə baxdı. Ölü köpek balığının sarı qarnı dalğaların üzərində yerləşir. Bu topçu ayağa qalxıb dənizə baxır və bunu görür ki, ölü köpek balığının qarnı dənizin, dənizin üzərində yerləşir. Düzdür? Bu yəni yaşlı topçu ayağa qalxdı və dənizə baxdı hissəsinin ardıdır bu aşağıdakı ölü köpek balığı balığın sarqarını gördü. Bu onun ardıdır. Yəni bu əslində iki hissədən ibarət idi. Bu səhvən iki hissə verildi. Yəqin ki, fikrin başa sala bililib. Bu yəni avzas deyək ki, burada bir e, fikir bitmir baxıl, yəni yeni bir abzasa kəsək, düzdür? Fikir yeni abzasa nə vaxt keçir? Yəni bir şeyin haqqında danışırıq, düzdür? Bu danışdığımız hər hansı bir məlumat, fikir haqqında, yəni düşüncələrimiz məlumat sonlanır, keçirik. Yeni bir fikrə, yeni bir, deyək ki, ideyə o zaman abzasdan başlayır. O düzdür? Burada isə bitmir fikir. Yəni bu onun ardıdır. Ona görə bunu nə götürəcəyi ki, abzasdan ibarətdir, heç birinə aid deyil. Baxın, görək burada var idi deməli. Tərkib hissəsi səhvən 2 abzas şəklində verilmişdir. Baxın, tərkib hissəsi səhvən 2 abzas şəklində verilmişdir, C variantı. Bu aid olur nəticə hissəyə. Yəni 3-ə C soraq. Deməli A heç birinə aid deyil. A getdi. Hadisənin baş verdiyi məkan və zaman haqqında təsəvvür yaradılır. Baxaq, giriş hissəyə baxaq. Deyir, mə bu yəqin ki burda heç bir çətinlik yoxdur, çünki bu hissə həqiqətən də asandır. Biraz yenə diqqət tələb edir, əvvəldə vurğuladığım kimi. Gəmimiz Afrika sahillərindən növbəl növbərl salmışdı. Gözəl gün idi, dənizdən təravətli kürəkəsirdi. Amma axşama hmm, baxaq, axşama doğru bülkü düşdü və səhranın isti küləyi, nə isə, belə deyir ki, e, hadisənin baş verdiyi məkan, bəli, Afıqə sahillərində və zaman, gözəl bir gün indi də dərəcə də nə bilim təravətli külək əsir. Əsirdir. Verib. Məkan və zaman haqqında məlumat verib. Bu da ayrıdığı olur. Deməli 3-ə aid etmişdik C-ni. E, hadisənin baş verdiyi məkan-zaman haqqında bu oldu 1-ə. B. Sonra güləy nəticəyə aiddir. Hə. Yox, nəticəyə, yəni aid elədik B e, nəyi? Hə, nəticəyə aid elədik tərkibçisi səhvəm. Bəli, iki hissədən ibarət verilmiş. Düzdür bu. Nəticəyə aid oldu C. Girişə aid oldu B. Görə 2-yə əsas C aiddir. Abzasların ardıcıllığı pozulub? Xeyr, abzasların ardıcıllığı mətndə pozulmayıb. Abzasların ardıcıllığı odur ki, məsəl üçün ee deyir birdən bax bura oxuyuruq. Birdən göyərtədən kimsə qışqırdı, köpek balığı. Hamımız suda köpek balığının bel yüzünü gördük. Köpek balığı düz oğlanlara tərəf üzürdü. Bundan sonra gəlsə ki, e, nə bilim, nə deyə bilərik. Hava çox soyuq idi. Bu gün havanın isti olacağı, soyuq olacağı gözlənildi. Bunu nə bilim, dənizçilər falan kədən müayinə etmişlər. Yəni tam əlaqəsi bir şey oldu. Düzdür, bunun ardı olmadı. Yəni bu zaman arıcılıq pozulmuş olardı. Bu mətndə heç bir yerdə biz bundan rastlaşmırıq. Artcılıq hamsında, yəni yerindədir. D-ni də heç bir nə adlandırmır, A-nı da E-yə baxaq, əsas obrazların xarakteri haqqında təsəvvür yaradılır. Bəli, əsas obrazlar kimdir orda? Eee, o iki oğlan, cavan oğlanlar, sonra onlardan birinin atası, yaşlı topçu. Bunların haqqında biz, yəni giriş hissəsi buradır, düzdür? Heç bir nə haqqında məlumat almırıq. Yekun hissədə də yenə də bunlardan heç kim haqqında məlumat danışmır. Sadəcə aşırı tot yaşlı topcun yenə yaşıldıq. Yaş yaşlı topcun ayağı qalx, qalxmaqından və dənizə baxmasından köpək balığının ölməyindən başdır. O bizəlar bütün hamısı haqqında məlumat bu əsas hissədə verilir. Düzdür? Deməli 3 2-yə e, də aid olur E variantı. E variant. 1B 2E 3C. 1B 2E 3C bu da oldu D variantı. Çox danışdım biraz bunun üzərində. 12-yə baxaq mətndəki insanlara təhlükəli vəziyyətdən dəf etməkdə hansı cəhətlər kömək etdi? Aha, mətndəki insanlara bax e, təhlükəni dəf etməyə onlara birincisi cəsarət. Hmm, deməli, cəsarətli olmaqlarını da hardan görürük? Baxın, topçu atəş açır, düzdür, topla. O atəş açdığı vaxtda gedib o oğluna da dəyə bilərdi, onun yoldaşına da dəyə bilərdi, onlar da ölə bilərdi. Amma o cəsarətli oldu, belə deyək, risk elədi ki, yəni o hards özünə də əminlik var düzdür amma yenə də risk var. O tam 100% əmin ola bilməz ki, o dəyməyəcək hər hansı oğlanlardan birinə. Amma cəsarətli oldu elədi. Biri bu cəsarətdir, biri də çevikliyi idi. Oğlanların çevikliyi. Onlar cəld şəkildə deyək ki, hərəkət elədilər, hərəsi bir tərəfə üzdü. Özlərini itirmədilər. Həm də cəsarət oldu ki, deyək ki, qorxularından donub qalardılar yerlərində. Necə deyim, belə şok keçirərdilər də, heç bir hərəkət edə bilməzdilər, gəlib köpək balığı da yeyirdiksən. Amma onlar cəsarətli oldular, özlərini itirmədilər. Yəni bir çevikliyi edib, cəldliklə vəziyyətdən çıxa bildilər, belə loru dillədi. Deməli, yəni orada plan qurmaqdan söhbət getmir, çünki onlar hər hansı bir şeydən plan qurmurlar ki, biz suya belə tutulunarıq, yəni su tutarsınız. Belə bir şey olsa, əgər biz bunu edəyərik, elə bir plan qurulmuyor orada. Əməsianallıq, həssaslıq göstərminlər olar. Yəni daha soyuq qaldırırlar. Səbirlik, orada səbirdən də söhbət gedir. Onlar cəld şəkildə deyirlər. Yəni səbir biraz düzdür. Vaxt tələb edən bir şeydir. Amma onların vaxtı yox idi, düzdür? Buna görə 5 dəqiqə olur. Cəsar, cəsarət, dəsərat və cevicliç. Cavab olur 13 D, variant. D variantı. E variantı. 13-ə baxaq. Çərçivədə verilmiş ifadə hansı nümunə ilə əvəz edilsə məzmunu xəlal gəlməz? Çərçivədə verilmiş nümunə. Aha baxır, dir çox uzaqlaşdı. Ancaq oğlanlar deyir, "Geri ə, nə oldu?" deyə çöpək balığı deyir, düz oğlanlara tərəf üzürdü. Geri qaydın, geri qaydın, çöpək balığı topçu qışqırdı. Ancaq oğlanlar onu eşitmədilər, gülərək, daha şə, daha şəm və daha yüksək səslə qışqıraraq üzməyə dalınadılar. Deməli, burdan bizim nə məlum olur? Bu oğlanlar onu, yəni eşitməmeydi, yəni duymuyublar. Özlərindən başqa olmadı. Sadəcə səs küydən, öz gülməyə səslərindən E, i̇nsan şəhn olanda çıxartdığı səsdən nə bilirəm, dənizin səsindən onu özlərindən aslı olmadan bir cəhətdən eşitməyiblər, düzdür? Bizə bu məlum oldu. Baxaq indi. Digər ona qulaq asmadılar. Xeyr, onlar onu eşitməyiblər. Yəni dediyimiz kimi özlərindən aslı olmayaraq olmadan eşitməyiblər onu. Bu ait deyil. Onu dinləməzdilər, eşitməydilər ki, dinləsində risollar onu eşitməyiblər. Baxın, onu duymadılar, bəli. Yəni eşitməyiblər də, yəni özlərindən aslı olmadan məsələdə onu eşitməyiblər, duymayiblər. Eyni şey düzdür bu. Düzdür? eşitməmək, duyumamq. Səhv olub. Ona əhəmiyyət verməmlər, xeyr, onu duymalıdılar, duymalıydılar, əhəmiyyət versinlər. Ona fikir verməmlər, xeyr, onu eşidib, duyub, dediyin, anlayanaqdan sonra ona fikir verməyə, əhəmiyyət verməyə, dinləməyə, qulaq asmaya bilərlər. Amma onlar sonra eşitməyiblər. Düzgün cavabımız olur C variantı. 14. Altından xətt çəkilmiş cümlədə yaşlı topsunun keçirdiyi eee belə də çox uzaq olur. Yaxın ki görə bilirsiz. Biraz da çalışım yaxınlaşdırım. Yaxınlaşdırıram, çox yaxınlaşır. Uzaqlaşdırıram, çox uzaqlaşır. Bunun ortası yoxdur, yəni. Nəysə, belə. Altında xətcəkilmişdir cümlədə yaşlı topçunun keçirdiyi hissləri hansı sözlə daha dəqiq ifadə etmək olar? Altında xətcəkilmiş cümlədə yaşlı topçunun keçirdiyi hissləri hansı sözlə daha dəqiq ifadə etmək olar? Altında xətcəkilmiş cümlədə bura ədir e, rəngi qar kimi ağaran yaşlı topçu. Baxaq əvvəllər nə? Dir ancaq oğlanlar ona etməzdilər daha yüksək. Hə, köpek balığı gəldikdə onlara doğru gedəndə topçu rəngi qar kimi ağaran yaşlı rəngi qarışma ağaran yaşlı topçu yerindən tərkənmədən göyərdən uşaqlara baxırdı. Rəngi qar kimi niyə ağara bilər? Keçirdiyi qorxudan. Düzdür? Yəni köpek balığı onlara tərəf gedib o da onlara hər hansı bir ziyan verəcəyini eşitdiyinə, duyduğuna görə, hiss etdiyinə görə, ehtimal elədiyinə görə qorxub ki rəngi qarışmağalıb. Düzdür? Yəni bu loru dildə də işlədirik də. Dil qorxudan rəngi qarışkımı ağarmışdı. Deməli topçu qorxduğuna görə. Yəni qorxutmaq sözü ilə onu əvəz edə bilərik. Görək, yəni ona uyğun və ya, o özü varsa variantlarda. Baxın, qəzəbdən xeyr. Yəni orada əsəbləşməli bir şey yox idi. Heyrətdən də yox. Heyrət Yəni, o heyrət elisidun köpek balığı görən kimi heyrət eləyərdi də düzdür bu heyrət isin o zaman keçirəbirlər ki ilk görəndə amma bu uje üzərindən uje yəni Azərbaycan dil müəlliminin işlətdiyi cümlə bu e, üzərindən artıq neçə dəqiqə keçib bir müəyyən hadisə baş verir bu köpek balığı görünəndən sonra sonra o rəngi qar kimi ağarıb bu heyrətdən də deyil təlaşdı təlaş qorxu demək olar ki eyni sözdür bir-birinə yaxın sözdür Əzab cədvəlində qətiyənin əlaqəsi yoxdur. Düzgün cavab C variantı oldu. 15-ə baxaq. Bir az yaxınlaşdıq. Tam tam görünür. 15. Mətində çərçivədəki hissəyə əsasən cədvəldəki doğru fikri müəyyən edin. Aha. Biz çərçivəyə əsasən nəyin fa ehtimal, nə isə fakt olduğunu bilməliyik. Yəni bəhə fakt odur ki, həmin danışılan deyək ki, məlumatdan əsərdə vurğulanсын. Yəni həmin ım, məlumat sırf olduğu kimi əsərdə verilsin. Yəni onun haqqında bir cümlə keçsin. Yəni biz onu sübut eləyə bilərik ki, bu var. Düzdür? Fakt nədir? Sübut olması bir şey, sübut olunmayan hər hansı bir məlumat. Fakt odur. Ehtimalsı odur. O haqqda bu əsərdə əsərdə danışılan mətndə heç bir məlumat verməyib. Sadəcə olaraq biz ona vurulan bəzi işarələrdən ee eşitdiyimiz o məsəldə eşitdiyimiz hər hansı oxuduğumuz hər hansı bir cümlələrdən həmin yönə ehtimal vura bilərik. Bunlardır. İndi o çərçivədə verilmişi oxuyaq. Aha, ir oğlanlar əvvəlcə onlara deyilənləri eşitmir, köpək balığını görmürdülər. Amma sonra onlardan biri ətrafa baxdı. Oğlanlar əvvəlcə onlara deyilənləri eşitmir və köpək balığını görmürdülər, amma Sonra onlardan biri ətrafa baxdı. Bu zaman cingiltili fitssəsi eşitdik və oğla bax bunu dedik mətne kim danışır? E, Qayıqda gəmidə olan biri. İndi o deyir bunu. Deyir bu zaman cingiltili fitssəsi eşitdik. Yəni onların gəmidə olanlardan kimisə eləməyib də. Bunu düzdür. Yəni eləsəydi o görərdi. Deyərdi ki, yəni ya adi ilə ya vəzifəsi ilə, rütbəsi ilə müraciət elərdi ki, flankes cingiltili fitssəsi çıxardı bu bunu o, onun yandakılar eləməyib çünki. Dir eşitdik hardansa eşitdi, bilmir, görmür bunu. Dir və oğlanlar müxtəlif istiqamətlərə üzdülər. Bu səs sanki topçunu da oyatdı. O yanımızdan sıçrayaraq toplara tərəf qaçdı, topun ağzını çevirdi və nişan aldı. Atəş açmağa hazırlaşdı. Baxaq indi. Nə ehtimaldı, nə fakt? Yəni ehtimalın altında ehtimal olanlar olmalıdı. Fakt olsa bunu göç səf götürəcək faktının altında da fakt olanlar olmalı. Yəni ehtimal elədiyimiz bir şey olsun, onu da səf götürəcək. Fit salan oğlanlardan biri idi. Bəli, bu ehtimaldır. Yəni dediyimiz kimi gəmidə olan gəmidə olanlardan hansısı biri çalmayıb. Çünki bu hadisəni danışan gəmidə olan biridir və o deyir ki, hardansə eşitdik. Yəni onun yandaşlarından kimsə çalmayıbsa, fiti qarşıda olanlar, yəni digər 2 adam var, o da oğlanlardır. Deməli onlardan biri çalıb, düzdür? ə e, və fit çalıblar ki, indi öz aralarında sözdəşiblər yəqin ki, fit çalanda hərəsi bir tərəfə üstündə, yəni onu yanıltmaq üçün çöpəy bağlanıb. Bu fakt e, ehtimaldır, düzdür. Bizdən də doğrunu istəyir, biri götürürük. Fit çalın yaşlı topçu idi, xeyr. Dəyimiz kimi, cəmdə olanlardan biri çalmur, hətta deyir ki, bu fit topçunu da oyatdı. Topçunu oyatdısa, yəni necə deyim, bu fiti çalan topçu özüdsə deyir fit səsi eşidildi. Bu səsin topçusu da olandı. Topçu özü çalmayıbdi. Ona deməli, düzdür, topçu da deyil. Topdan atəş açmaq yalnız fit səsi eşidəndə topçunun alnına gəldi. Bəli, deyir topçunu oyatdı. Yəni dərk elədi ki, belə bir şey eləməli lazımdır. Ondan sonra topa doğru kaçır və atəş açmağa hazırlaşır. Eee, burunda düz götürürük. 1 3 Sonra 4-dür. Oğlanların müxtəlif istiqamətlərdə üzmələri təsadüf yox. Dərnəstçilik ənənəsi ilə bağlı idi ortədəims fakt nədir? Sırf e, həmin cümlə eyni ilə olduğu kimi olduğu kimi də olmasa, yəni həmin bu məlumatı haqqında mətndə nə isə bizə verilmiş olsun, hər hansı bir cümlə biz söz orada olmaqda danışılmış olsun. Amma oğlanların deyir müxtəlif istiqamətdə üzmələri təsadüf yoxdur. Dəncə gənəncə idi. Xeyr. Dəncə gənənlərinin heç birindən bir cümlə belə olsun keçmir. Yəni orada deyilmir ki, hə, yəni dəncəcilərin belə bir ənəsi, belə bir qaydası var idi ki, suda bir təhlükə olanda fitçalılar hərəsi bir tərəfə gedir. Düzdür, dənizçilik ənənəsidir. Çünki onlar öz aralarında sözləşiblər ki, fitçalı anda, yəni belə bir şeydir, məlumatları var ki, əvvəlcədən ona görə hərəsi bir tərəfə üzdür. Amma bu fakt deyil, bu da ehtimaldır. Çünki biz onun haqqında mətninə heç bir cümlə görmürük. Bu isə fakt deyil. Düzdür? Dörd yanlış. Demə 5 hadisəni nəql edən şəxs həmin vaxt gəminin göyərtəsində olub. Bəli. Dəyimiz kimi Eh hadisə nəql edən şəxsin gəminin göyərtəsində olmağına dair hər hansı bir məlumat oldu mətində neçə dəfə üzərlən qayıtdıq, oxuduq birlikdə siz də oxumusuz. Hər hansı bir yerdə məlumat vurulanıb ki, nə e, bu hadisəni nəql edən şəxs gəmidə idi, xeyr. Amma biz oradan, dəyək ki, eşitdiyimiz, oxuduğumuz cümlələrdən bayaqdan mən deyirəm, yəni hansı ehtimallardan o nəticəyə gəlirik ki, e, hadisənin başının gəmidə olub. Düzdür? bəyləqdə vurğuladığım fikirlərim. Bunu biz ehtimal elədik. Onun haqqında, bu haqqında mətində heç bir məlumat yoxuydu. yox idi. Yoxdur, daha doğrusu, mən desəm yanlış getdim. Hə, hə. Xeyr, bu faktdır, düzdür, niyə faktdır? Çünki indi dediklərimin əksini təqdim edəcəm. Elə bilərəm ehtimalın altında oxuyuram. Bu əksinə də, yəni biz o e, cəmidə olanın e, necə deyim, Cəmidə olması ilə dair faktlar var. Boyaqdan da danışıram heç. Sonradan mənə tüskürdüm üçün dunk elədi. Deyir bircə dəqiqə. Burada nə deyə bilərik? Hə, baxın hə. Deməli məscindən ümumi nəticəyə gələk. Bu danışan nə deyir? Deyir e, oğlanların oğlanlara doğru köpək bağının üzməyini gördüyü. Bu zaman nə bilim topçu qışqırdı gəmidən ki, hələ köpək bağa gəlməmişdən oğluna ürəkdən verdi ki, dayanma irəli. Buların hamısının köpək bağında oğlanları da görürsə, ədəbən bu gəmidədədir də. Yəni onların yanında olsaydı o da görə bilməz. Düzdür, biz bayaqdan da ə, oxuduğumuz, gəldiyimiz nəticələrdən bilirik ki, bu gəmidədədir. E, yəni Fitsəsi eşitəndə də deyir topçu onun yanından qaşıdı, topçunun da gəmidə olduğu faktdır çünki onun haqqında da keçən cümlələrdən bəlli olur. O da deyir ki, fəsil əsgərində topçu yanımızdan qastı topa doğru atəş etməyə hazırlaşdı. Deməli bu da hadisənin nəqledən cəmidə olması faktdır. Çünki o e, hadisəni cəmidən danışır çünki o həm köpək bağının, həm də uşaqların, oğlanların suda olduğunu, hadisənin necə baş verdiyini, köpək bağının onlara nə qədər məsafədə qalmağını hamısını görə bilir. Bu faktdır. Bu qədər çox danışdım ki, özüm özümü çaşdırdım. Aha, neçəncə test idi o? Yəni mən düzgün oldu 1 3 5. Bu da olur B variantı. 16-ya baxaq. Mətnin nəticə hissəsinə uyğun başlıq yazın. Mətnin nəticə hissəsini bayaq müəyyən elədik üstündə, düzdür? Yox. Bir az çox getdim. Əh, dir yaşlı topçu ayağa qalxdı və dənizə bura da, yəni yazını pozum. Yaşlı topçu ayağa qalxdı və dənizə baxdı. Ölə köpək balığının sarı qarnı dalğaların üzərində yellənirdi. Bir neçə dəqiqə sonra qayıq ola ilə yanına düzdü və onları cəmiyyət geri gətirdi. Bununa başlıq yaza bilərik. Deməli, köpek balığının öldürülməsi, nə bilim, həyəcanın sona yetməsi, yəni bu həyəcanlı hadisələrin hamısının sona yetməsi belə bir başlıq yaza bilərik. Köpek balığının öldürülməsi, həyəcanın sona imməsi, oğlanların xilas olması. Bu cür başlıqlar verə bilərik. Bu üç başlığın hər birini istədiyiniz birini sonluq nəticə hissəyə verə bilərik. 17-yə baxaq. Mətnə istinad etməklə dəyənlərl su tutarı təhlükəsizlik məqsədilə düzəltmişlər fikrini əsaslandırır. Eee, deməli, mətnə istinad etməklə dəyənlər su tutarı təhlükəsizlik məqsədi ilə düzəltmişlər fikrini əsaslandırır. Hə, bu e, necə bunu e, deməli əsaslandıra bilərik? dənizə həminə hamı dənizə yəni ordakı kapitanın hamı dənizə komandası ilə hamı dənizə tullandı və üzməyə başladı. Düzdür? Qeyd olunur ki, yalnız iki cəvan oğlan var idi, onların əyində sutarlar olduğuna görə onlar sutarla üzməyə başladılar. Köpək balığı gələndə də yəni dənizdə onlardan başqa da adam var idi. Düzdür? Amma onlar onlarla əlində sutar var idi. Deyə onların həyatı təhlükədə deyildi. Yəni onların həyatı təhlükə təhlükədə olsaydı niyə ancaq bu saxsız iki oğlondan danışırdı? Niyə ancaq onlar bu köpek bağının bu iki oğlana ziyan verə biləcəyini düşünərdilər? Yəni istəndən onlardan başqadır. Təhlükədə neçə nəcis adam var idi, düzdür? E, yəni onlara təhlükə verə verməyəcəklərindən əmin idilər. Çünki o suvar onları e, həm batmaqdan, e, belə balon kimi, şar kimi bir bi, qalın bir şey idi. Yəni onları suda batmamağa batmamağa partermanmağa xidmət edir. Həm də deməli o, həm də köpək bağının və hər hansı bir yerdici heyvanların, sudu olan yerdici heyvanların onlara ziyan verməsinin qarşısını alır ki, yəni o cəmidə olanlar yalnız o iki it tutarsız oğlana ziyan verə biləcəyini nəticəsində gəldilər. Deməli biz burdan bilirik ki, su tutar təhlükəsizlik məqsədi ilə düzəldilmişdir. 18-ə baxaq. Cədvələ əsasən mətni Üslubunu sətiyələndirən fikir yazın. Baxaq görək nə yaza bilərik. Mətnin üslubunu əsaslandıran fikir yazın. Hə, baxaq bura ilə. Bax, e, altında xətcəkilmiş cümlə var idi, bax. Rəngi qar kimi ağaran yaşlı topçu yerində tərpənmədən göyərtədən e, uşaqlara baxır. Baxın, burada nədən istifadə olunub? Bənzətmədən. Bənzətmə də hansı üslubun sətiyəvi xüsusiyyətidir? Bədii üslubun. Düzdür. Baxın, deməli biz bildik ki, bu bədii üslubdadır. Bədii. Fikrinizi deyir, faktlarla əsaslandırın. Bax, dediyimiz kimi məcazdan istifadə olunması. Məcaz və deməli bildiyimiz kimi hər hansı bir əsərlərdən verilən parçalar hamısı bədii üslubdadır. Bu da hər hansı bir əsərdən parçadır, düzdür? əsərdən bir parça olması. Bunu da mən tam yazmadım. Su qaydada da yaza bilərsiz. Hər hansı bir əsərdən parça olması odur e, bizim bu fikrimizi faktla əsaslandırmağımıza bir, deyək ki, nümunədir. Dəyimiz kimi hər hansı bir əsərlərdən, hekayədən, romandan bir parça bədii üsluba aidd. Bu da hər hansı bir əsərlərdən, hekayədən nümunə olduğuna görə, bu da onun faktı ki, bu da bədii üslubdan bir nümunədir. Bir də ki, məjazlardan istifadə olması. Yəni digər də sadalaya bilərik, məsələn əsaslıq var orada. Məsələn, emosionallıq var. Daha deyək ki, e, necə deyim? Qeyri-adi cümlələrdən, mə məcazi obrazlı cümlələrdən istifadə olunub. Bunlar da fakt kimi əlavə eləmək olar bura. 19 19-a baxaq. Mətnə əsasən cədvəli tamamlayan fikri yazın. Aha. Deməli problem və problemi yaradan səbəb. Problemin biri o idi ki, e, oğlanlar su tutarsız idilər. Su tutarsız. Bir də ki, köpək bağının olmaz. Düzdür? Köpək bağının olmağına və su tutarsız olmaqlarına da səbəb nə idi? Onların deyək ki, e, ehtiyatsız olmaları. Yəni onlar fikirləşmək, onlar bilirdilər, dərincə edirlərsə bilirlər, düzdür? Su tutarsız. Onlar təhlükəli ədədlərdənizdə. Onlar susuzlarsız üzməyə başladılar və onlar bilirlər ki, susuzlarsız onların başına e, bu cür hadisələr gələ bilər. Köpək balığı da onları, köpək balığı da yem ola bilərlər və hər hansı bir yırtıcı digərdən heyvanlarda, heyvanlarına da yeyə bilərlər və dənizdə də bata bilərlər. Düzdür, yəni onlar nə qədər üzəcəklər ki, susuzlarsız, hara qədər gedə biləcəklər. Bunu bilirdilər. Yəni bilə bilə eləmiş tutulandılar onlar dənizdə o formada. Bu da onların ehtiyatsızlıqdı. Yəni əvvəldən onu bunu bildiklərinə görə tədbir görməlidilər ki, onların su tutarları onların əyinə gedəcək su tutar olmasıdlar olduğuna görə geyinmədlər, geyinmədlər də düzdür. Onların tədbiri olmalı idi ki, onların necə deyim, əvvəldən onların bədən ölçülərinə uyğun su tutarları olsun. Və dənizdə su tutarsız qalmaq məcburiyyətində qalmasınlar və köpək balığı, balığının da yem olmaq e, təhlükəsi ilə üz-üzə qalmasınlar problem isə də bu danışdıqlarımı yaza bilərik. Yəni oğlanların deyək ki, əvvəlcədən tədbir görməməsi, süt tutar və elə tutar haqqında əvvəlcədən tədbir görməməsi. Belə 20 tünd qara hərflə yazılmış cümlədə nöqtələrin yerinə uyğun elə ifadə yazın ki, cümlənin mətnin üslubunun fəcizəvi xüsusiyyətinə uyğun təkmilləşmiş olsun. Gəldik bu tünd qara hərflərlə yazılmış cümlədə daha nöqtələrin yerinə uyğun elə ifadə yazın ki, cümlə mətnin üslubunun çəciyəvi xüsusətlərinə xüsusiyyətlərinə uyğun təkminləşmiş olsun, yəni uyğunlaşmış olsun. Demə tünd qara hərflə yazılmış nöqtələrin yerinə elə söz yazmalıyıq ki, bu cümlə hansı üslubda idi? E, bədii üslubda. Həmin o cümələdə bədii üslubun xüsusətlərinə uyğun olsun həndüyün qara heyflə verilər. Hə, ə, hər ikisi bütün gücüylə, hər ikisi bütün gücüylə. Bütün gücü ilə dedin, o büt sanki burada bütənans bir o heykan fön olmur, istəyəcəklər büt odur, yəni elov saldı vuruğunu. Hər ikisi bütün gücüylə ilkəcə saldım, yəni vuruğunu. Hər ikisi bütün gücüylə lövlərin üstündə duran çəlliyə doğru üzürdü. E, i̇ndi burda bədii üslubda, düzdür, bədii üslubda nə xasdır? Məcazilik. E, yəni hansı deyək ki, bir məcaz növündən bayaq istifadə olmayıb, aşağıda rəngi qar kimi ağarmaq, bənzətmə də düzdür. Aha. Biz də elə bir məcaz növündən istifadə edirik. Elə... Yəni məcaz növlərindən istifadə etməliyik, obrazlıqdan istifadə etməliyik ki, bu bədii üsluba xass xüsiyyət olsun. Bədii üslubun xüsusiyyətləri də bunlar, düzdür? Nə yaza bilər indi bura deyir. Hər hissə bütün güclə lövlərin üstündə duran cəldə doğru e, sürətlə üzürdü olmaz bu həqiqət mənada olar sürətlə üzə bilərlər cəld düzə bilərlər. Yəni baxın hər hansı bir e, məsələdə nə kimi üslurlar məcazi mənada olmuş olar. İlan kimi üzürdü. Düzdür, yəni daha qıvraldı, daha cəld üzürdü. E, elə balıq kimi üzürdü. Nə bilim dənizdə üzə bilən nəyə hər şeyə bənzədə bilərik. Nə bilim timsah kimi üzürdü timsah bilmirəm necə üzür. Balıq kimi üzürdü, ilan kimi üzürdü deyə bilərik. Belə, yəni onların üzməyi, nə bilim, ilanın, timsahın, balığın üzməyinə bənzədilir. Bu da bənzətmədir. Yəni həqiqətən onlar ilan kimi üzə bilməz ki, düzdür, amma yəni deyək ki, yaxşı formada üzdüklərinə görə onların üzməyi balığın, timsahın, ilanın üzməyinə bənzədilə bilər. Bu da bənzətmədir. Məzazlıq da bədii üslubun xüsusiyyətidir. İlk 20 sualımızın izahı bu qədər. Əziz şagirdlər, inşallah dediyim kimi çıxışacağam bu gün. E, digər 20, daha doğrusu 10 sualın da izahını, mətnlərin izahını çəkin, paylaşım, sonra da 9-ların mətnizanı verəyəm. Olmasa da sabah alacağam inşallah. E, əvvəldə qeyd elədim, yenə də e, danışıb ürəyinizi çəkmirəm. Bəyəndinizsə kanala abunə olmağı unutmayın və paylaşmağı da unutmayın. Yəni biz sizə bu qaydada dəstək olmağa çalışırıq. Siz də yəni əlimizdən gələn budur. Bunu eləyirik. Dəstək olmağa çalışırıq. Siz də yalnızdən gəlin, inşallah bizdən əsə gəlməsiniz. Bu qədər. Gələn izahlarımızda görüşənə qədər özünüzə yaxşı baxın.